Sel taşkını nəticəsində çökən körpü Babək rayonunun Göynük, Nəhəcir və Nəcəfalı tizəkətlərini birləşdirirdi. Mayın 21-dən etibarən yağan güclü yağışlar nəticəsində Nəhəcir çayında sel daşqınları yaranıb. Bu da körpünün əsas dayaq hissələrinin aşınmasına, nəticə itibari ilə körpünün qəzalı vəziyyətə düşməsinə gətirib çıxarmışdı. Həmçinin ötən illərdə körpü və asfalt yol üzərində aparılan təmir bərpa işləri ərazinin reliefinə uyğun aparılmadığından yolun 30 metrdən artıq hissəsi də istifadəyə yararsız vəziyyətə düşüb. Hazır Da layihəyə uyğun olaraq çökən körpü tamamilə sökülüb. Ərazidə hamarlama və bərkitmişliklər aparılıb. Yeni körpünün salınması üçün beton təməllişlərinə başlanılıb. Qeyd etdik ki, körpü 2011-ci ildə salınıb. Xosrov İbrahimov xanım, Rüstəmzadə, Namiq Abbasov NTV xəbər.